Bilirsiniz, indi həmin məsələni biz sadəcə təxmin edə bilərik. Yəni, biz detalları ilə hər hansı bir orada deyək ki, cinayət baş vermiş ərazidə bir ətraflı araşdırma olmadan yekun bir fikir söyləyə bilmərik. Ancaq siz söylədiyiniz də bir faktdır ki, Paşinyan Qarabağdakı bu separatçı deyək ki, canilərin, onlara tabi olan silahlı birləşmələrin və yaxud oranın əhalisinin Ermənistana köçməsini istəmir. Biz bunu nədən görürük? Təsəvvür edin ki, Azərbaycan antiterror əməliyyatlarına başladığı anlarda Ermənistanda Paşinyan hətta kazarmadan öz ordularını belə çölə çıxarmadı, yəni hazırlıq vəziyyətinə gətirmədi. Yəni bunu açıq mesaj verdi ki, o separatçı cinayətkarların müdafiəsində qalxmayacaq. İkinci məqamdan ibarətdir ki, dəfələrlə Azərbaycan tərəfindən oradakı silahlıların təhsilat edilib Ermənistana keçməsi ilə bağlı təkliflər oldu, Azərbaycan tərəfinin belə deyək, istəkləri oldu, açıq şəkildə biz tələb etdik bunu. Ancaq Paşinyan dəfələrlə bildirdi ki, orada mənə aid silahlı birləşmələr yoxdur, Ermənistana aid və onları qəbul etməyəcək. Və bununla əslində Paşinyan Qarabağdakı silahlanmış və həddindən çox, bizim hətta orada tək silah prosesində görürük, həddindən çox silah sursatı var, o silahlanmış o cinayətkarları öz ərazisində görmək istəmir. Və bu yeni bir fakt deyil. Bununla daha bağlı da əvvəllərdir, sizin efirlərdə danışmışıq. Yəni, artıq 2 ilə yaxındır ki, Paşinyan separatçı lider rəhbərlərinin, adi əhalinin deyil, rəhbərlərinin Ermənistan keçidinin qarşısını alırdı. Yəni, sərhəddə ya onlar geri qaytarılırdılar, və yaxud da ki, həbs olunurdular və daha öncə də bilirsiniz, elə Xaçaturyan həbs olunub, Xatimiyyətə baş katibi, Köçəriyanın özü həbs olunub Paşinyan tərəfindən, daha sonra məcbur olub, deyək ki, Vitali Balasanyan həbsi ilə bağlı məsələ vardı, daha sonra Rusiyanın təzyiqləri və deyək ki, Qarabağın təzyiqləri nəticədə bu şəxslər azad edildi. Bu onu deməyə əsas verir ki, Paşinyan burada bir təhlükə görür. Təhlükə nədir? Qarabağda 10 min nəfər peşəkar silahlı şəxsin olması ilə bağlı məlumatlar deyilirdi. Bir də yerli əhali, qalan əhali də ucudan tutma hamısı silahlı idi. Və bu şəxslər kütləvi şəkildə Ermənistana keçdikdən sonra aydın məsələdir ki, bunlar hakimiyyət uğrunda indi hal-hazırda davam edən bir Qarabağ klanı ilə Paşinyan tərəfdarı, liberallar şərti olaraq deyəcəyimiz qruplar arasında bir hakimiyyət mübarizəsi var. Burada keçmiş Köçəriyan Sarkisyan deyək ki, qruplaşması revanş götürmək, hakimiyyət ələ keçirmək istəyir. Və siz təsəvvür edin ki, bu mübarizədə onların sərəncamına birdən-birə 10 min nəfərlik nizami ordu və eyni zamanda yenə də minlərlə silahlı şəxs keçirir. Və əlbəttə ki, bu balansı müxalifətin xeyrinə kütləvi şəkildə dəyişdirə bilər və Paşinyan hakimiyyətinə açıq təhdid yarada bilər. Məhz buna görə düşünürəm ki, Paşinyan əlbəttə ki, o silahlı şəxslərin eləcə də həmin o cinayətkar Qarabağ klanı üzvlərinin hansı ki, onun hakimiyyətinə real təhdid törədir, bir çoxlarını həbs elətdirib, yenə də digərlərini həbs elətdirmək üçün yəqin ki, Paşinyan müəyyən planlar da qurur. Onların o köçməsi istəmir və sıravi əhalini də əlbəttə ki, çünki oradakı sıravi əhali də Zəngəzurdakı, Qərbi Zəngəzurdakı, Sünik dedikləri ərazidəki əhali kimi, onlar da daha çox yenə Köçəryanın Sarkisyan bazasıdır. Yəni, hətta sıravi əhali də gedib İrəvanda, deyək ki, Paşinyan və ya nisbətən daha sülhə meyilli, daha deyək ki, qərb dəyərlərinə bağlı, liberal qruplara qoşulmayacaq. Onlar da gedib həmin ərazidə yenə Sarkisyanı, Köçəryanı ən yaxşı halda vardanyan dəstəkləyəcəklər. Ona görə də, əlbəttə ki, Paşinyan hakimiyyəti də bu əhalinin minlərlə silahlı şəxsin və onların cinayətkar rəhbərlərinin Ermənistan ərazisinə keçməsinə, orada siyasi mühiti pozmasına, sabitlik pozmasına istəmir.